Azərbaycan Regional Mədəniyyət İdarəsi Əli Quliyevanda Laçın şəhər 1 nömrəli uşaq musiqi məktəbinin ixtisaslar müəllimi Əsəd Dadaşov və mənimlə hal-hazırda onlayn dərsdə olan 4-cü sinif şagirdim İbrahimli Məhəmməd Əlidir. Salam Məhəmməd Əli. Salam mən. Məhəmməd Əli, bizim dərsinin yekununa yaxınlaşırıq, sonuna yaxınlaşırıq. Biz bununla bağlı olaraq bu ikinci yarımında keçdiyimiz dərslərin bir təkrarına baxaq. Görək dərslərimiz nə vəziyyətdədir? Həm də bir imtihan hazırlığı olmalıdır. İstəyirsən birinci bir qammalardan başlayaq. Bir baxaq görək qammalar nə cür yadımızda qalıb. Fa major keçmişdik də sizinlə. Buyurub ifa edə bilərsən mi? Çərək not ölçüdə ifa elə və barmaqların düzülüşünə fikir ver. Tələsmədən. Başlaya bilərsən. Bəli, bəli. Bir dəqiqə saxla. Məhəmməd Əli orada zildən bəmə doğru pillə-pillə düzülüşlə qayıdanda sarı simə üçüncü barmaq qoyulmalıdır. Do notu sarı simdə ifa olunmalıdır. Bunun diqqət eləyərsən, do notu açıq çalınmır. Ağ simdə çalınmır. Yəni zildən bəmə doğru qayıdanda. Və indi arpejonu göstər görüm bir dənə. Qammanın üç səsini ifa elə. Fa major qammasının üç səsini ifa elə. Köçsün birinci, deməli birinci barmaq köçsümdə, üçüncü barmaq köçsümdə. Nota diqqət elə bir dənə. Nə notu qaldı? Diqqət elə. Notun birini ifa eləmədim. Zildən bəmə doğru təzədən ifa elə. Zildən bəmə doğru təzədən ifa elə. Kifayət eləyir. Ağ simdə L notuna ikinci barmağı, üçüncü barmağı istifadə etmək lazımdır. Kitaba bax, kitabda göstərir onu. Barmaq düzülüşünü göstərir. Bir diqqətim məndə olsun. Bu, deməli, fa major qamması ümumiyyətlə bir neçə cür ştirxlərlə ifa etmək olar. Bir neçə cür ştirxlərlə ifa etmək olar. Əgər do majorun yazılışına baxsan kitabda, arxasında onu ştirxlər göstərir. Biz onu bəzilərini sənə başa salmışdım. Orada müəyyən santur mizraplarla, müəyyən trimollu mizraplarla qamma ifası var. Və o bilək texnikasının inkişafında, eyni zamanda barmaqların inkişafında yüksək nəticəyə gətirib çıxardır. Və bundan sonra bəlkə bir muğam ifa eləyək. Bir sadəcə muğamını ifa eləsən, baxaq görək muğamımız nə vəziyyətdədir? Məhəmməd Əli, ümumiyyətlə
qanma elə bir texniki imkan verir ki, qanmanı ifa etməklə bizim bilək texnikamız, barmaq texnikamız yüksək səviyyəyə çatır. Və bizim ifa etdiyimiz digər musiqilər, mahnılar, muğamlar, əsərlər, piyeslər hamısı yüksək səviyyəli çıxır ifa zamanı. Gəlin indi biz piyeslərimizə bir diqqət eləyək, baxaq. Hansı piyesi sən ifa eləmək istəyirsən? Baxaq görək bir nə vəziyyətdədir bizim piyeslərimiz. Ləpələr, bir de Adil Cərəh qaytaq olmalıydı səhv eləmirəmsə. Ləpələri ifa et baxaq bir zəhmət olmasa. Kifayətdir Məhəmmədəli. Orada düzdür, sən o fortepiano müşayiət hissəsində ifa elədin. Amma orada pauzanı gözləmək lazımdır. Pauzanı gözləmək lazımdır. Diqqət. Diqqətli ol Məhəmmədəli. O fortepiano ifası olan yerləri pauzayla gözləmək lazımdır. Çünki sən onu gözləməsən, vərdiş eləyə bilərsən. Fortepiano səni müşahidə edən zaman həmin ifanı sən də edə bilərsən. Düzdür, onu bilmək yaxşı bir şeydir. Yaxşı bir işdir ki, bütövlükdə onu bilmək pis deyil. Amma diqqətində olmalıdır ki, fortepiananın ifasına sən müdaxilə etməyəsən. Həmin o fortepiananın ifası olan yerləri orada sənə pauza göstərilir. Sən gözləməlisən. Fasilə verməlisən ki, piyanonun ifası dinləyiciyə çatsın. Biz texniki əsər keçmişdik. Adil Cərəh Qaytağı. Onu ifa eləyə bilərsən mi? Buyur, baxaq ona bir dənə. Çox sağ ol, Məmmədəli. Reprizasız çaldın, düzdür. O reprizayla qayıtmaq lazımdır. Reprizasını çaldın. Amma diqqət elə, bir dənə sənə bir tapşırıq verim. Bu Adil Cərəh Qaytağı texniki əsər sayılır. Bunu ifa edirik, birinci ilk zaman, yəni şagirdin biləyi vərdiş eləsin köşsümə və o təmizliyə alsın. Sonra artıq o köşsümə vurduğumuz mizraqları zəngsümə. Zəng simə vurmaq lazımdır. Zəng simdən istifadə eləmək lazımdır onu. Tədricən onu almaq lazımdır. Və o asta-asta ifa etməklə onu təmizləmək lazımdır ki, ifa gözəl alınsın. Ümumiyyətlə, bu bizim ixtisas dərsinə aid olan dərslərimizdə hazırlığım var. Amma yüksək səviyyəli təmizləmək lazımdır. İfalarını təmizləməlisən, məşqlərini çoxaltmalısan. Hər bir dərsin üzərində deyək ki, yarım saat, bir saat nə qədər artıq məşğul ola bilsən, yəni bir o qədər daha gözəl ifaya nail ola bilərik. Biz Çağırcaq muğamı, bir də Şahnaz muğamı bizim ifamızda olmalıdır, səhv eləmirəmsə. Çağırcaq muğamı dinləyə bilərik.
Zərərcan muğamın maliyyə şöbəsinə qədər ifa ilə zəhmət olmasa qulaq asın. Çox sağ ol Məhəmməd Əli. Diqqət. Qulaq as, diqqət elə. Zəhmət olmasa qulaq as. Aydındır, Sarıcan muğam aydındır. O bərdaş hissəsinin girişi ifa edən zaman artıq bilinir ki, sən onu axıra qədər hazırlaya bilmirsən. Amma yenə də qənaətbaş demək olmaz, çalışmalısan bunun üzərində.